Şeyh Rahimallah buyuruyor ki Allah Resulü sallallahu aleyhi ve sellem İmam Bukhari'nin, İmam Müslim'in daha doğrusu rivayetlediği, hemşinin, Malik'in, hemşinin Ahmed'in ve başkalarının rivayetlediği sahih rivayette Peygamber sallallahu aleyhi ve sellem buyurur şu: en hayırlı şahitlerimiz yer üzerinde, yani en hayırlı şahitler yer üzerinde onlardı ki onlardan şahitliği talep olunmamıştan qabaq özleri şahadet getirirler. Yani şahitliği edirler ki ben görmüşüm. En hayırlı şahitler onlardı. Onlardan şahitliği talep olunmamıştan qabaq diyorlar bəli, olub o şey, olmuyor o şey. En hayırlı şahitler onlardı. Ne deyirsən gizledenlere, ben danışıram telefonları söndürün deyənlere, kişinin başında, kişinin yanında baş kəsərlər. Sənə bir sözü demişəm, belə şey, bu nə aləmi yaşayırsan sən? Kişinin yanında baş kəsərlər, yəni nə? Sən gəldin məndən bir dini fətva soruşdun, məsələn. Mən sənə dedim ki, olar və ya olmaz və ya et və ya eləmə. Sən getdin bunu qardaşlara dedin. Və gəlib məndən soruşdular ki, qardaş, sən belə söz demişsən, səndən bu sualı soruşurlar. Mən də o dediyim qardaşa deyirəm ki, qardaş, kişinin yanında baş kəsərlər. Bu nə dindir? Bu var. Bu var. Və ya danışsam filan cəmaat mənə deyər. Nə o cəmaatı yanında nə danışmısan ki? Nə demirsən ki? Nə olub ki? Peyğəmbər səsən bu ki, ən xeyirli şahadət, şahidli yeriyənlər biz, şahidli, tələb olunmamışdan qabaq şahidli yeriyənlərdir. Və sonra Şeyx Rahimallah buyurur ki, Allah təala buyurur ki, Allah sizin etdiklərinizdən xəbərdardır.